Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yevgeni Prigojinin iyun ixtişaşından sonra Rusya müstəndikləri onun evində axtarış apararkən Wagner rəhbərinin adından uçuş həyata keçirə biləcək oxşarının olduğunu təsdiqləyən sənədlər aşkarlamışdılar. Oku24.com bildirir ki, bu barədə Guardian məlumat yayıb. Bildirilir ki, sənədlərdə bütün şəxsi məlumatlar Prigojinin idi. Yalnız fotodan başqa. Bundan çıxış edən New York Times isə Prigojinin uçuş zamanı iz azdırmaq üçün oxşarından istifadə edə biləcəyini diqqət çəkib. Qiyam zamanı Prigojinin evindən çıxan oxşarının sənədinin görüntüsü də yayılıb. Qeyd edək ki, 23 avqustda Prigojinin biznes jeti Moskvadan Sankt-Peterburqa uçarkən Tver vilayətində qəzaya uğrayıb. Prigojin də daxil olmaqla göyərtidə olan 10 nəfərin hamısı ölüb. Təyyarənin vurulduğu və yaxud daxildən partladıldığı ehtimalı yüksəkdir. Çünki qəzadan öncə şahidlər havada ikən təyyarədə ardıcıl iki partlayış baş verdiyini müşahidə ediblər.